Aylardır davam edən Nardaran işi üzrə məhkəmə prosesi nəhayət ki, bugün yekunlaşdı və hökm oxundu. Hökmə əsasən Talib Bağırzadə və Abbas Hüseynova 20 il, Fuad Qəhrəmanlıya 10 il, Rasim Cəbrayılova 17 il həbs cəzası verildi. Zakir Mustafayev, Cəhad Babakişizadə, Agil Quliyev, Abbas Quliyev, İbrahim Xudaverdiyev, Etibar İsmailov, Bəhruz Quliyev, Əli Nuriyev, Əlibala Vəliyev, Fərhad Balayev və Abbas Tağıyevin hər biri 14 il 6 ay müddətində azadlıqdan məhrum edildilər. Abbas Hüseynovun bacısı Yasəmən xanım bildirdi ki, bugün biz uduzmadıq, əksinə qələbə çaldıq. Bugün həqiqətən aylar 7 ay olmağına baxmayaraq artıq bu məhkəmənin son hökmü oxundu. İki qardaşımıza 20 il, diğerlerinə 19-14 il fərq eləmir. Bugün biz bir daha gördük ki, bugün düşüncənin qılınca qələbəsini gördük. Həqiqətən bu məhkəmə prosesini izləyəndə, bu işgəncələrdən danışılanda, danışıldı. Burada onu göstərdi ki, bugün biz məğlub deyilik, biz qələbə çalmışıq. İmam Hüseyn məktəbində məğlubiyyət deyilən bir şey yoxdur. Qələbə yalnız bizimlədir. Yəni, elə zənn eləməsinlər ki, 20 il verməklə və yaxud da biz həqiqətən özümüzü ömürlüyə hazırlamışdıq. Elə zənn eləməsinlər ki, 20 il verməklə kimlərinsə yolunu bağlayacaq. Xeyr, bizim qələbəmiz budur. Biz fəxr edirik. Biz, necə deyərlər, Allah Taala deyir, Yusuf Peyğəmbəri imtihan eləmək üçün onu zindana məhkum elədi. Allah da öz Yusuflərini zindanda görmək istəyir. Elə zənn eləməsinlər ki, 20 il verməklə bunların əlini ayağını bağlayacaqlar. Yox, əsla bu mümkün deyil. Elə mən buradan sizin vasitəsinizlə dövlətin nəzdində yerləşən din xadimlərinə, saray mollalarına üzümü tutub deyirəm ki, dildə Hüseynə qurban olum deməklə, mənbərdə oturub Zeynəbə gözyaşı tökməklə heç nə əldə eləyə bilməyəcəksiniz. Mən Abbasın anasıyam. Mən zulümün uşaqlıqladı bu ölkü. Mən də bu torpaq istəyirəm, bu hökumət istəmişəm. Mən də millətim istəmişəm. İnsanın əqidəti olar, insanın qiriyyəti var, İslam nəsr olar, insanın kökü olar. Bunların kökləri yoxdur. Kökləri yoxdur. Allah bunların kökləri kökləri. Yer üzündən götürsün. Gecə hökm oxudular. 20 il oxudamışdılar da elə bilmədim sansın. Abbas nə qədər? Ona da 20 il verdilər. Ona da 20 il. Gecə aşağı içəridə. Nə ilə bitdilər bunlar? Küllən atana 20 il vermişsən, adam öldürənə 20 il vermişsən. Qorxursuz da. Bu qədər haqsızlıqdır. Oğurluq eləyirsin. Rüşvət xorluq eləyirsin. Türməyə gedirsən, hansı pul alırlar adamdan? Bəs dilin də, hətta bəs dilin. Təsəlgə məni saldı, siz mən bu kökə düşdüm, mən lazımdır. Mənə lazım idi. Maşını gətirin, maşını. Mən bu torpağı mən istəmişəm. Mən kesinlərə torpaqlarını alsınlar, Qarabağda. Erməniləri qırsınlar. Burada gör, öz müsəlmanların basıb bütün polis gəlir. Çəkib, bu polis də bizimdir də. Bu dövlət də bizimdir də. Bu hökumət də bizimdir, bu vətən də bizimdir də. Mən torpağımı istəmirəm, mənim vətənim istəmirəm. Bəsdirin də, haqq elədiyiz hamısının haqqı. Hamını evdən tutub aparırsınız, ananı tutursunuz, qardışı tutursunuz, bacını tutursunuz. Ay, bunu eləyənə nə hələt? Gecə gündüz, beni necə deyim, yaşsın durmasın. Əzəbdən ölsün, ay Allah! Öylətlər ölsün, nəvələr ölsün, nəvələr ölsün, ay Allah! Allah görürsən də, yox elə bunları, yox elə! Demirəm, bulardırlarım övlətlərimdir, mən bunları demirəm. Kim bu işi törədib? Qardaşı qardaşa vurdurur, milləti millətə vurdurur. Allah onları nəhlətlərsin.